Londonda yaşayan azərbaycanlılar birlik nümayiş etdirib. Onlar bir araya gələrək Qarabağ bizimdir, bizim olacaq, Ermənistan terrorçudur şüarları səsləndiriblər. Bu zaman ermənilər təxribat törətmək istəyiblər. Azərbaycanlılar və ermənilər arasında kütləvi dava olub. Görüntülərdə London polisinin tərəfləri sakitləşdirməkdə çətinlik çəkdiyi görünür. Bomba düşsün sizin qaldığın yerinə. Üç renkli bayrağımla mesul.
Cehennem tutmuş mekan namusunu.